Üçüncü, Book Trailer Festivali. Kitabı tanıdın, kitabla tanınmadın. Dünyaya bir pəncərədir. Dünyanın bütün həqiqətlərinə güzgü tutandı. Konkret bir varlıqdır. Bu möcüzədir. Möcüzədir həqiqətən də. Sözüm kitabdandır. Kitab hər şeydir. Bizim möcüzəmiz də elə kitab olub. Onu oxumaq və orada yazılan informasiyaları dərk etmək lazımdır. Kitab ona görə vacibdir ki, sən oxuyarkən öz beynini açırsan, öz fantaziyanı yaradırsan. Oxuyan adam həm rejissördür, həm aktördür, həm rəssamdır. Düşünün ki, bir kitabı açıb, o kitabı oxuyarkən bir yerdə otura-otura bütün dünyanı gəzib, o qəhrəmanlarla bərabər olub qayıda bilərsən. Həmişə deyirəm ki, vaxtalar sözündə qüsur var, çünki çox gəzənlə çox oxuyan bilər. İndiki nəslin gənclərinə çox tövsiyə eləyərdim ki, kitab oxusunlar. Çünki vətənimizin inkişafı, çiçəklənməsi məhz savadlı insanlardan, mütaliəli insanlardan asılıdır. Kitab oxuyun. Kitab oxumasanız, sizin kitabınızı düşmənlər oxuyacaq. Kitab treylerləri, əsərlər treylerləri yaratmaq ideyası mənim üçün çox maraqlıdır. Sözü görüntüyə çevirmək son dərəcə maraqlı bir işdir. Qatılın bu aksiyaya, hamımız bir yerdə iştirak edək və Azərbaycan milləti, Azərbaycan xalqı, Azərbaycan gəncləri dünyada ən savadlı millət olsun. Beləliklə, sevdiyiniz kitabdan aldığınız bu sevinclə başqaları ilə bölüşməyə çəkinməyin. Book Trailer Festivalında iştirak edin. Sevdiyin, bəlkə də yazdığın kitabı vizual olaraq çək və festivala göndərin. Düşünün, bunun üçün böyük bir xərc etmək lazım deyil. Bugün film çəkmək o dərədə böyük problem deyil. Hətta mobil telefonu ilə onu eləmək olar. Və ən sadə idiyə, ən kreativ yanaşma nəticədə siz qalib edə bilər. Üçüncü, Book Trailer Festivali. Kitabı tanıdın, kitabla tanınla. Kitab bir dünyadır.